Amerikanın yeni prezidenti Joe Biden qadınlarla bağlı çıxış edib. Çıxış zamanı onu köməkçisi Kamala Harris və Amerika Müdafiə Naziri Lloyd Austin müşahidə edib. Biden qadınların Amerika ordusundakı xidmətinə diqqət çəkib. Amerika ordusunda xidmət edəcək gənc qadınlara ehtiyacımız var. Biz istəyirik ki, onlar xidmətdən sonra da orduda qalıb işlərinə davam etsinlər. Amerika ordusunda qadınlara qarşı təzyiq var. Orduda xidmət edən qadınların zorlanması və cinsi istismarı halları mövcuddur. Bu orduya olan güveni azaldır. Mən bilirəm ki, Müdafiə Naziri Lloyd Austin və köməkçim Kamala Harris bu halların aradan qaldırılması üçün böyük səylər göstərir. Lakin belə hallar yol verilməzdir və dərhal qarşısı alınmalıdır. Orduda xidmət etmək istəyən qadınlara bütün qapılar açılacaq. Qadınlar ordudakı mühüm vəzifələrə namizəd ola bilərlər. Orduda xidmət edənlərin cinsi istismarı hallarının araşdırılması üçün göstəriş vermişəm və mənim hakimiyyətim dövründə bu məsələ diqqət mərkəzində saxlanılacaq deyə o bildirib.